deməli 18-ci əsrin 19-cu əsrin ortalarından artıq Avropada anti-türk siyasəti başladı dövlət səviyyəsində. İlk dəfə İngiltərənin baş naziri bunu özü də məruz elədi ki, biz çalışmalıyıq ki, türkləri səhnədən uzaqlaşdıraq. Və ondan sonra düşdülər Osmanlı İmperiyasının üzərinə, Azərbaycan üzərinə, Azərbaycanın bölgüləri iki yerə. Bütün bu olaylar aydındır. Siyasət oradan başlayıb. Və bu siyasətdə onların bir nömrəli şüarı nə oldu? Bütün dərsliklərdə, tarix kitablarında yazın ki, türklər bu ərazilərə gəlmə xalqdır. Yerli xalqdır. Bunlar Monqolistandan gəliblər. Atalardan. 200 ildir bu siyasət tarix kitablarında və nə yazıb ki, Türkiyə tarixçilərində, Azərbaycan tarixçilərində bu konsepsiyayla kitablar yazıb. Yəni, düşmənimizin növə verdiyi tez üzərində kitablar yazıb. Məqsəd də nədir? Nə vaxtsa zaman-zaman psixolojidə olsa, qardaş, gəlib kəlmə xalqdırsa, özün yazırsan ki, min il qabaq səlcuklarla gəldik. Və gəlibsə, sən yer veriblər, otur, çox atlanıb düşmə.